Dövlət Dəniz və Liman Agentliyinin gəmlərin hərəkətinin idarəetmə mərkəzindən sentyabrın 23-ü gecədən başlayaraq sentyabrın 26-sına kimi Xəzər dənizində havanın dəyişməsi ilə bağlı xəbərdarlıq daxil olub. Xəbərdarlıqda bildirilir ki, Xəzər dənizi akvatoriyasında şimal-qərb şimal küləyinin saniyədə 18-23 metr, ara bir 25-28 metr, açıq dənizdə isə ara bir 30-33 metrədək güclənəcəyi gözlənilir. Agentliyin gəmlərin hərəkətini idarəetmə mərkəzi havanın dəyişməsi ilə bağlı gəmi sahiblər, liman kapitanları, liman nəzarət mütəxəssisləri ilə naşı neft-qaz platformalarına aid olan qrupları, həmçinin lövbərdə dayanan, hərəkətdə olan gəmləri də məlumatlandırıb və gəmlərin təhlükəsiz şəkildə lövbər sığınacaqlarında dayanması təmin olunub. Bu günlər ərzində hava şəraitinə uyğun olaraq mərkəzi mütəxəssisləri gəmlərin hərəkətinə və limanlara giriş-çıxışına icazə verəcək və gündəlik iş rəjimində olduğu kimi ölkəmizin ərazi sularında istər Azərbaycan, istərsə də xarici bayraq altında üzən gəmlərin hərəkətinin təhlükəsizliyi Qeyd edək ki, sentyabrın 26-sınadək Xəzər dənizində dalğanın hündürlüyünün 2.4 metr, sonrakı inkişafda isə 5.7 metrə çatacağı proqnozlaşdırılır.